Oktyabrın 23-də Bakı-Astara-Bakı planlı dəmir yolu qaravulu ilə Bakı şəhərində müşahidə zamanı xüsusi vaqondan qaçmış 1989-cu ildə Şirvan şəhərində andan olmuş Azərbaycan Respublikasının vətəndaşı, orta təhsilli, əvvəllər məhkum olunmamış Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 120-ci və 228-ci maddələri ilə təqsirli bilinən Əli Rasimoğlu Ağami bu gün Şirvan şəhərində tutulub. Penitensiyar xidmətinin İctimaiyyət Əlaqələr Şöbəsindən APA-ya verilən məlumata görə o istintaq təcridxanasına yerləşdirib. Araşdırma aparılır. Digər təqsirləndirilən şəxs Etibar Ələkbəroğlu Məmmədovun axtarışı isə hələ də davam etdirilir.